Bela, dersimiz nihayet ki başladı. İlk önce ben ekranı paylaşım sizden. Siz de bakın görün burada ne var ne yok. Görüntü var mı? Birinci ondayım. Var. Güzel. Var. Var. Tamam. O zaman ben gruptaki linkimizi sileyim. Artık gelenler çünkü geçti. Delete for everyone. Link yetti. Ve sınıf sorgusunu sizin grubunuza bura chat bölmesine gönderdim. Görev bugünkü vəziyyət necədir? Deməli present. Sınıf sorusu hakkında məlumatı olmayanlar için sınıf sorusu oldu ki, hansı sınıfta okuduğunuzu bura qeyd edirsiniz. Bu bir statistikadır. Sonra misal üçün mənə lazım olanda ki, orada neçə nəfər harada iştirak edeyim onlara göstermek için. Burada, oraya yok, oraya yok. Oraya yok uşaqlar, bura. Yazırıq ki, sınıf sorusu. Açıldı mı? Yatıram. Deməli, sorusu. Da belə yazdıq. Buyurun, geldi mi sınıf sorusu? Tamam, ben... Benim kodu değindi. Kod lazım değil, kodsuzdu. Mentimeter'de kod söhbəti yoxdur uşaqlar. Bak, uşaqlar gəliblər. Link varsa kod yoxdur. Yəni link olmayan da kod lazımdır. Siz onu işləyin. Mən də buradan testin cavablarını çıxarım. Maraqlıdır. 23, deməli 6, 5, yaxşıdır. İnkişaf var. Artıq ki... Müəllim, mən həmişə kompüterinə qoşulur. İndi telefonuna qoşulmuşam, amma mənim çat bölməsi yoxdur. Var orada. Aşağıda 3 nöqtə olmalıdır. Onu açırsan onun içindən çat bölməsi çıxır. Tapa bildin? Müəllim, o yox diyor, müəllim tapa bilmədim oradan. Dikkat O da etme. Dikkat etme. Müəllim geldi. Dikkat etme bak orada. Yani o olmayabilmez. Bu arada testin düzgün cevaplarını da şuralar attım. Grupa bunu siz istəyirdiniz həmişə ki düzgün cevaplar nədir diye. Ve indi mən burada keçirəm yoxlama hissəsinə. Kimyanın ilk anlayışları 2. Buna gələk. Ve bir de 2. Kimyanın ilk anlayışları 3. Baxaq görək neynəmsiz. 42 nəfərə yüksəlib. Bu arada bunu baştan deyim. Bu məni çox sevindirdi. Yine de zayıfdır. Yani çata koşulanların sayına müqayisə edəndə azdır. Ama yoxdan yaxşıdır. Belə, bunu bitirdik mi? Sınıf sorğusunu hələ də işləyən var mı? 46 olmuşuq. Nübar çatda neçə nəfər var? Mən 54 nəfər. 54 nəfər. Onu da biraz da gözləyək. 54. 46, 54. Biraz da gözləyirik. Qo bitsin sınıf sorğumuz. Sonra keçək bura. Artım yoxdur uşaqlar. Mən belə görürəm ki, o qalan uşaqlar sadəcə dərsə qoşulmaq adına qoşulurlar. Olsun, bizim üçün problem deyil. Yaxşını da özünüzə edirsiniz, pisi də özünüzə edirsiniz. Yəni burada təcrübələnəsi bir şey yoxdur. Bunu götürdüm, getdim sizin qrupunuza, kimyadan sual cavab qrupuna statistikamızı atdıq. Qupa Fritil kimyaya atdım. Aa, olmamalı idi elə bir deyilə görüm. Daha atdım ora. Olsun, bura atdıq. Bir dənə də bura ataq. O da yetdi. Bu statistika. İndi isə keçək ən maraqlı məsələyə. Nəyimizə uşaqlar? Testlərimizə. Görək nə yazmışıq. Deməli, bu sizin testlər. Burada görürsünüz. İlk öncə kimyanın ilk anlayışları. İkinci isə responslara baxaq. 42 respons gəlib. 42 responsun içərisində view in
Sheets görək, sheet formasında baxaq görək vəziyyət necədir. Mənim responsu nedir? Response cavablar sizin göndərdikləriniz. Aha. Bəli, baxırıq bura. Çox həyəcanlı dəqiqələr. Maksimum balı axtarırıq. Mən baxanda 80 idi uşaqlar. 80-dən yuxarı burada bal görə bilirsinizmi? Mən də gəzirəm. Yoxdur yenə də. Maksimum balımız neymiş? Mükemmel. Bəli, maksimum balımız 80 imiş. Bir dən bunu çəkək. Screen eləyək. Bunu attıq qrupa. Bunu hansı testdən yığmışsınız? Bir də o da düşsün də burada. O düşmür. Heç yanda da düşməyəcək. Yaxşı olsun. Benim altından yazarsınız da. Tamam, olar. Qrupa atanda altında yazarıq. Ctrl C. Burada yazdıq ki test 2. Ctrl V yazdıq test 2. Bu test 2-nin statistikası. Maksimumumuz yenə də Ayhan Səfərova 80-dir. Ondan sonra Aydandır. 70, 80 ile 70'in arasında başka bal görmürüm. 70 de ümumiyyətlə çoxdur. Biz demişdik ki, təkrar olunmayan... Bəli, mən de 70'im. Bildim, bildim. Mən de onu deyirəm. Da. Mən demişdim ki, təkrar olunmayan ən yüksək balın sahibi ilə danışacaq. Ona görə də əgər bal təkrar olunursa, o zaman artıq o, belə deyək də, vaxt itirməyə dəymir. Biz bir nəfərlə danışacaq test 3'e görə. Ay, sorry, bu test 3 deyil uşaqlar, bu test 2'dir. Biz rəqəm. Reply, bura bir dənə test 2 yazaq. Açandan sonra gördüm. Bu test 2 idi uşaqlar. Buradan gəldik. Test 3, tamam. Buradan gəldik test 3-ə. Bir dənə bunu atım. Deməli test 3. Bu 7. Bu test 3. Gəldik bura test 2-yə. İndi uşaqlar deyəcək ki, qaçışdırdıq. Aləm dəydi bir-birinə. Eləmi? Aha. Bütün ekranda görək. Belə. Burada isə ən yüksək bal 95-dir. Mən 95-dən yuxarı bal görmürəm. Siz görürsünüzmü? Mən Ayan Səfərovanı görürəm. 95-dən yuxarı bal görən varmı? Mən görmədim. Yoxdur. Əla. Götürdük bunu da. Atdıq qrupa. Bu da oldu. Neyin nəticələri? Test 3-ün nəticələri. Yazdıq bura deməli test 3. İndi gəlin qaliblərimizlə danışaq. İlk öncə test 2-nin ən yüksək nəticəsini toplayan kimi uşaqlar? Ayan Səfərova. Ayan. Bunu bir daha yuxarı çəkəcəm. Bizə mane olmasın deyə. Ayan burada sağ mı? Hə, necə uşaqlar? Ayan indi özü buradadır. Ayan mikrofonu aç. Burada sağ mı? Bəli, bəli. Ayan necə oldu? Yəni bu yüksək nəticəni nəyə borçlusan? Sirrini bizimlə də paylaş. Qoy uşaqlar da yığsın yüksək nəticələr. Müəllim, mən diğer testlerden, yəni test 1'de yazdığımdan biraz fərqli yollarını elədim bu dəfə. Müəllim, başa düşdüklərimi yazdım, başa düşmədiklərimi isə kimə ait dərs vəsaitlərindən, kitablardan istifadə edərək, yəni başa düşərək yazdım. Yaxşı, nə qədər vaxtın aldı bu sənin? Həsəsən, müəllim, yarım saat və yaxud da bir saat. Yəni çətin suallar var ki, onlar üstündə bir nə qədər dayandım, amma yəni hər dəfə yəni, ona baxaraq başa düşməyə çalışdım. Başa düşdüm. Uşaqlar, mən bu Play Game adlı istifadəçimizi çatdan çıxardıram. O Play Game adlı istifadəçimiz, zəhmət olmasa, remove from the call, deməli, block for this call and remove. Zəhmət olmasa, həm öz adı ilə qoşulsun, bu bir. İkincisi də ki, artıq əskik çata yazmasın. Yəni ki, artıq əskik yazdığınızı çatda gördüm, aqibətiniz budur. Ona görə də çalışın ki, mədəni olaq. Yəni, liseyimizə yaraşan şəkildə bir şagird olun. Bu şəkildə. Təşəkkür edirik, Ayan. Çox sağ ol. Gözəl təəssüratlarınızı bizimlə paylaşdığın üçün. Ondan sonra biz Əmrahzadə Ayanı eşidək. Ayan buradasan mı? Ayan, Əmrahzadə buradadır mı? Çünki obsi testdən də yüksək nəticəni Əmrahzadə Ayan yığıb. Ayan buradasan mı? Buradasın. Görünmür axı.
Amit Ağayev kim diye elini kaldırır. Amit buyur. Mənim də ayında kimya kitabı var. 6. sinifdə kimya kitabı yoxdur axı. Yox, bir dəqiqə. Mən Ayan Əmrazadəni istəyirəm. Buradadır mı? Yoxdur mu Ayan Əmrazadə? Vaxtımız yetməzdi uşaqlar. Onsuz da testimiz çoxdur. Özü Yoxsa... buradadır mənim. Adı var. Tamam. Ayanla danışacaydık. Sirrini bizimle paylaşacaktı ama paylaşmak istemir ya da danışmak istemir. Problem değil. O zaman biz keçek testlere. Ya da neyse problem var. Yani her şey olabilir ama her ihtimala karşı biz artık vaxtı itirmeyelim. İlk önce testimizi bir yükleyelim. Hani bizim PDF? Siz de burada deyirsən bir defa atmışsınız grupa, elə mi? Bir de baxım görüm. Kimse onun qabağı çeke bilər mi uşaqlar? Mən çox axtardım. Tapdım. Taptım, taptım. Şey. Götürdüm. Belə. Düzgün cevapları attıq. Yüksək nəticələri gördük. Bizə nə yetmədi uşaqlar? Bir şey unutduq. Keçən dəfə etdiyimiz bir şey. Neydi sizcə? Bilmədiyimiz suallar müəllim Bəli, hazırladım. bilmədiyimiz sualları atacaqdıq və ondan əvvəl bir şey də var idi ki, mən bu Excel-i sizə də göndərəcəkdim, düzdür mü? Bəli, burada download vuraq. Excel vuraq. Bu geldi. Aa, olur hele şey. Problem değil. Gel defa düz geçir dersin. Download. Excel. Download. Excel. Şu. Excel'e attık bunları. Bunlar da sizin grubunuza her ikisini gönderirim indi. Bakın bu bir. Bu gitti. Bu da iki. Gitti. Bütün cevaplar geldi Excel'e. Oradan özünüz bakıp aydınlaştırarsınız. Benim. Belə. Bu belə. İndi gəlin baxaq. Düz deyirsiniz. Sorğumuzu da keçirdək. Testdən bağlı sorğumuzu. Bircə dəqiqə uşaqlar. Görək ən zəif nəticəniz hansı sualda olub? My presentations. Excel'ler açılır mı yoksa Excel'den bağlı yine problem var? Benim Excel'im Grupa attım. Yani ümumi cədvəldir ki. Hansı sual çətin idi? Prezident. Hansı şagird ne kadar balığı bunların göründüğü ümumi bir Excel cədvəliydi. Onu da attım grupumuza. Yani Ayhan Hanımzade yazık ki sesini açabilmiyorum. Onu görüntü atmayabilirim. Mikrofonu yakın tapabilmir. Olsun deyin ki mikrofon ekran aşağısındadır. Oradan baksın tapsın. Yani şu Yaşlı. an ben attım. Bu ise çetin suallar linkidir. Buraya ne yazsız? Çetin sualları. Belə deyək de en çetin sual belə yazaq. En çetin sual. Bir defa etmişik. Geçen defa olanlar bilir. Ama her halde olmayanlar için izah eləməyə məcburam da ki necədir. Baxaq görək. En çetin Mənim bir şey sual hansı soruşabilirim. olur? Buyur, soruş. Mənim siz her testə görə eləmsiniz bunu. 2 dənə yük olacaq, yoxsa 1 dənə? Mənim test 2 var idi, bir test 3. Doğru, 2 dənə idi. Sen ikisini de birine yükləmsən. Xeyr, mənim. Yani ben 2 dənə ayrı, belə deyək de, her testə görə sizə bir dənə link göndereceğim. Yani cevabları ona Evet. əsasən yığacaqsınız. Məlim, bu link test 2'ye aiddi. Test 2'deki Ümumiyyətlə, uşaqlar, her iki testdən ən çətini hesab etdiyiniz sualı yazırsınız. Orada ona göre sərbəst koymuşam ki, siz orada yazasınız da. Misal üçün, test neçədən neçə. Ama görürüm ki, elə nömrə yazmışsınız. Olsun, problem yoxdur. Misal, 3 ve 6 yazanlarımız var. Hı-hı. 19'u yazmışsınız. Xeyli uşaq 19 yazır. Siz yazın. Bir de baxaq. Bu da belə. 2, 13, 14, 19 məşhurdu. 19'da.
Test 2'de 19. Maşallah, ne kadar sual nömrəsi 60 sonra. Hı. 26 nəfər yazdı. Hələ yazırlar. 27 oldu. Müəllim, yenə başdan başlayıb bütün sualları axıra qədər hamısını eləyə ilə. Bəli, bəli. Əgər bu gün çatdırmasaq, qalanını sabah eləyəcəyik. Çünki bilirəm ki, iki testdir, zarafat deyil, yəni xeyli sual var orada. Amma çalışaq ki, testi izah eləyək və ikinci izah olmasın. Bunu bir də qeyd eləyirəm. Çünki onsuz da video çəkilir də. Bir sualı iki dəfə niyə izah eləyirik? Hətta keçən dəfə fikir verdim, bir sualı mənə üç dəfə izah elətdirdiniz. Hansı sual idisə. Özüm də baxıram o videoya ki, görüm dərs necə gedib. Baxanda görürəm ki, çox vaxtımızı itirmişik. Belə, gördüm. Bir saat sürer. Bəli, bəli. Ümumi statistika aydındır uşaqlar. Belə demək olar ki, keçən dəfəki kimi hər sualın nömrəsini yazırsınız. Amma ümid edirəm ki, bir gün elə olacaq ki, da sual nömrəsi az yazacaq bura. Yəni, mənim əsas məqsədim odur. Tam o zaman irəliyək, keçək Fatimə Aslanova. İrəliyək, keçək testlərimizə. Test 2 ilə başlayırıq. Bu dəfə başdan axıra doğru gedirik. Və yenə də testimizi qoyuruq ekranın bu tərəfinə. Çatı da qoyuruq ekranın bu tərəfinə. Və sizin adlarınızı görürəm. Əl işarələrini bilirsiniz nə üçün qaldırırsınız. Nə eləmək üçün? Testləri izah eləmək üçün. Test 2-nin birinci sualını izah etmək üçün sözü veririk. Sözü veririk. Kimə uşaqlar? Yəni, baxın burada. Ayan Səfərova. Ayan, buyur. Test 2-nin birinci sualı. Nə deyir burada? Bəli, müəllim. Deyir ki, müəllim, hər hansı bir maddənin, maye, yəni birincisi və qaz, ikinci, aqregat halları üçün doğru olan müqayisəni müəyyən edin. Müəllim, mən burada Y variantını almışam. Çünki sıxlıq burada, müəllim, deyir ki, qazlar arasında sıxlıq çox olur. Xeyr, müəllim, mayələr arasında sıxlıq daha çox olur. Molekullar arası məsafə, yəni qazlar bir-birlərindən ayrı yerləşdiyi üçün, yəni onlarda molekullar arası məsafə çox olur. Ona görə ikinci fikir doğrudur. Üçüncüsündə isə molekullar arası cazibə qüvvəsi. Burada müəllim, yəni hansı burada isə mənim cazibə qüvvəsi əsasən düzgün verib, yəni molekullar arası cazibə qüvvəsi mayələrdə daha çox olur. Ona görə müəllim Y variantını almışam 2 və 3. Tamam, gözəl. Uşaqlar, kiminsə sualı var mı izahla bağlı? Məncə gözəl izah elədi. Yəni tam aydın şəkildə izah elədi. Gözəl. Ayan, uşaqlar, ümumiyyətlə belə bir qayda qəbul eləyək. Kim test izah elədisə əlini aşağı salsın. Çünki burada onsuz da çoxsuz, yəni növbə ilə gedək. Onsuz da mən çalışacağam ki, hamı izah eləsin. Kənan burdadır, test 2-ni izah eləmək istəyir. Daha doğrusu ikinci sualı. Kənan, başlayırsan mı? Bəli. Buyur. Mən burada deyir ki, mürəkkəb maddənin maye qazlara çevrilməsi üçün hansı ifadə doğrudur? Mən burada ərimə prosesi, mən bu düzgün deyil, çünki mən bəlkə maye hala keçməsi də ərimə prosesi adlanır. Sıxlıq artır, müəllim, bu da səhvdir, müəllim. Əgər maye bəlkə və ya qaz maye keçsəydi, bu doğru olardı. C, kimya vadisədir. Mən burada... Xeyr, mənim kimya vadisə deyil, D, soyuqluqda gedir, yox mənim soyuqluqda daha da bəlkə çevrilər maye. E-D isə molekullar arası məsafə artır, mənim burada düzdür. Super, təşəkkürlər. Bu belə qısa konkret izah idi. Çox sağ ol, Kənan. Əli yendirə bilərsən. Emil Abasov, üçüncü sual istəyirsən mi, Emil? Bəli, mən izah edirəm mən. Deyir ki, havanın tərkibində olan oksigen, suyun tərkibində olan oksigen və karbon qazının tərkibində olan oksigen. Hansı halda oksigen bəsit maddə kimi verilmişdir? Burada mən birinciyə götürmüşəm, çünki mən havanın tərkibində olan oksigen, mənim havada olan oksigen daha çox olduğunu görə bunu götürmüşəm. Suyun tərkibində olan oksigen mənim ayırmaq lazımdır sudan, mənim karbonda da olan mənim ayırmaq lazımdır fiziki üsulu. Ona görə mən biri götürmüşəm. Aydın da, cavabı düz götürmüsən. Sadəcə izahında bir balaca dəyişiklik eləyəcəm mən. Baxın, ümumiyyətlə, bu maraqlı bir sualdır. Kimyəvi element və bəsit maddə. Bunları bir-birindən ayıraq. Kimyəvi element nədir, bəsit maddə nədir? Deyirik ki, Mendeleyevin dövr sistem cədvəlinin hər xanasında yerləşən elementə bir kimyəvi element deyirik.
Lakin biz bilirik ki, eyni bir kimyəvi element müxtəlif bəsit maddələr verə bilir. Bunu necə başa düşək? Gəlin bunu bir dənə izah edək. Keçən və deyəsən izah eləmişdik. Yazaq ki, misal üçün chemical element, misal üçün oksigen. Oksigen kimyəvi elementdir. Əgər Google-a belə bir şey yazsaq və görsəllərə keçsək, şəkillərə, fikir verirsinizmi? Google özü də bizə kimyəvi elementin xanasını göstərir. Fikir verirsinizmi? Yəni həmişə çalışır ki, sizə oksigen elementinin xanasını göstərsin. Çünki siz elementi yazdınız axı, kimyəvi element. İndi mən yazıram ki, bu da yazaq. Yazaq ki, bunu silək. Yazaq pure, saf oksigen. Saf oksigen yazan kimi isə artıq bizə oksigen balonları, oksigenlə tənəffüs və s. Oksigen misal üçün formulda yazsaq, bir dənə formulda da baxsaq, bu zaman artıq bizi O2-yə yönləndirir. Fikir verin, bir çox şəkillərdə oksigen qazı O2 belə deyir. Niyə? Çünki oksigen elementi iki bəsit maddə əmələ gətirir və buna da biz allotropiya deyəcəyik növbəti videomuzda. Misal üçün yazsaq ki, O2, VC, O3, yəni oksigen və ozon. Orada fikir verin, baxın, bu şəkil hər şeyi tam şəkildə izah edir. Bunu bir dənə böyüdək. Deyirsiniz ki, atomlar oksigen, yəni oksigenin atomu. İkisi birləşəndə diatomik oksigen, yəni sizin bildiyiniz oksigen qazı. Üçü birləşəndə isə nə olur? Ozon olur. Onda burada nə olur? Atomun özü kimyəvi elementdən gəlir. Amma o kimyəvi elementin atomları bir-biri ilə ikili şəkildə birləşəndə bizim bildiyimiz oksigen əmələ gətirir. Üçlü halda birləşəndə ozonu əmələ gətirir. Onda deməli kimyəvi element burada nədir? Oksigendir. Bəs bəsit maddələr hansılardır? Oksigen və ozondur. Ona görə də deyirik ki, bəsit maddələrin sayı həmişə elementlərin sayından çox olur. Çünki təkcə oksigen yox, bir çox elementlər bunu eləyəndə, misal üçün fosfor, kükürt, hər bir allotropiyalar əmələ gətirəndə, ətrafımızda olan maddələrin sayı dövrü sistemdəki elementlərin sayından daha çox olur. Çünki elementlər müxtəlif şəkildə qruplaşaraq müxtəlif bəsit maddələr nə edə bilirmiş? Əmələ gətirə bilirmiş. Bu da bu barədə qısa izahımız oldu. Yəni ki, oksigen kimyəvi elementi bildik, oksigen bəsit maddəsi bildik və ozon da bildik. Yəni eyni bir kimyəvi elementin bir neçə bəsit maddə əmələ gətirməsinə də biz gələcəkdə nə deyəcəyik? Allotropiya. Bunu da danışacağıq sizinlə. Belə, qısa izahda mən verdim. Dördüncü sual kimi gözləyir? Baxaq burada. Lalə deyənə deyəsən. Lalə, buyur. Dördüncü sual. Bəli, mənim. Dördüncü sual. Xörək duzu və qum qarışığının xörək duzu ayırmaq üçün aşağıdakı əməliyyatlar hansı ardıcılıqla aparılmalıdır? İlk öncə su ilə qarışdırma aparılmalıdır. İkinci, süzmə. Ən son prosesimiz isə buxarlandırma olacaq və Y variantını götürmüşəm. Su ilə qarışdırırsan, süzürsən, buxarlandırırsan. İndi sənə bir dənə sual verim, Lalə. Süzəndə hansı maddədən təmizləyirsən qarışığı? Bundan. Super, gözəl, möhtəşəm başa düşüb. Əla, 5-ci sual üçün əlləri görürəm. Həsən buradadır. Həsən, buyur. Mən deyim. Həsən buradadır, növbət səndədir. Buyur. X və Y-dən ibarət qarşılığının istilər sulu ilə ayrılması vermişdir. Hansı ifadə doğrudur? Birincisində X üstə Y homogen qarşıdır. Mən bu doğrudur, çünki distillə homogen qarşı ayrılmış sürdür. Doğru. İkincisində yazıb ki, X maye, Y bərk maddədir, bu səhvdir. Üçüncüsündə də yazıb ki, Y-in qaynama temperaturu X-dən azdır. Bu da doğrudur, çünki ilk olaraq X, Y qabdan buxarların gedib. Burada da olur 1-3-B. Gözəl. Həsənin izahına mənim bir sözüm yoxdur. Əgər sizin də sözünüz yoxdursa, məncə aydın bir izah verirsən. Təşəkkürlər. Bir dəqiqə baxaq, görə bir sardayıq. Hə, 6-cı sual buradadır. Ceyhun Məmmədov, buyur, eşidirik səni. 6-cı sual üçün yəqin qaldırmışdın, Əli. Məlim, orada deyir ki, məlim, X, Y, Z və K maddələrinin 25 dərəcədə azıq edanını müəyyən edilməli. Orada X 40 dərəcədə əriyir, burada isə bizə 25 dərəcə deyir. Deməli, X 25 dərəcədə bərk halda olur. Doğru. Y-da deyir ki, ərimə temperaturu 20 dərəcədir, mənfi 20 dərəcə. Burada isə bizə 25 dərəcə. Onda Y olacaq maye halında. Z-də mənfi 60 dərəcə ərimə temperaturu, 25 dərəcədə
qaldırıldığı üçün Z də maye halında olacaq. K'da isə ərimə temperaturu 10. Bildim. Mən gördüm. Mən gördüm. Uşaqlar narahat olmayın. Mən elə olanda mənim üzümə baxın. Əgər mimikalarım dəyişdisə, deməli səhv gedən bir şeylər var. Hə, qoy bitirsin. Müəllim, orada Z-də çəkdim, müəllim. Orada 10 dərəcə qaynama temperaturu deməli Z qaz alındı olur. Doğru. Müəllim, K-da da ki, müəllim, ərimə temperaturu 10 deyə müəllim maye alır. Onun üçün altı C bəndim əli. Bəli. Təşəkkürlər. Az qala sualı itirmişdik. Təşəkkürlər. Çox sağ ol. 7-ci sualı izah eləmək üçün Lali Yendir əlini sən bayaq izah eləmişsən. Ayan Səfarova var növbədə. Ayan izah elədi də mənim. Yendirin əlləriniz onda. Yox, Ayan izah eləmişsənsə bayaq Yendir. Qoy bir qurgu qutaraq, ikinci dəfə yenə qaldırarsan əlini. Sonra Amit Ağayev. Uşaqlar, əslində belə deyim də, bir dənə mənə qulaq asın. Texniki olaraq əgər əlinizi yendirib bir də qaldırırsınızsa, bu zaman siyahıda düşürsüz aşağı. Yəni ki, sual izah eləyəndən sonra bir dənə əl qaldırmanı söndürün və yandırın. Bundan sonra düşürsüz ikinci növbəyə, yaxşı mı? Bu qədər asan. Hə, 7-ci sualı izah eləmək üçün burada kim idi izah eləyən? Bir dənə desin, bayaq kiməsə söz vermişdim. Amit. Amit, buyur. Amit, buyur. Yoxdur, yaxşı. Amit izah eləmir. Nəzrinə verək sözü. Nəzrin, buyur. Müəllim, mən yetdim, həll edəndim, müəllim. Da, mən burada internetdə istifadə etdim, müəllim. Doğru. Siz demişdiniz ki, bizə qarşılığa aid etmək üçün əgər formulası çıxarsa qarşımıza, bu qarşıq qarşıq deyil. Amma formul yoxdursa, bu qarşıqdır. Doğru. Mən də eynən bu üsulu istifadə edərək gördüm ki, mən benzini çuğun və havanın müəllim formulu çıxmır. Axtarım çıxmadı. Möhtəşəmsən. Müəllim, super. Bəli, bax belə. Möhtəşəm. Nəhayət ki, öyrəndiklərimi tətbiq edirsiniz. Təşəkkürlər. 8 gəldi. Buyurun, 8-də. Yeni əl yoxdur. Ceyhun Məmmədov, başladıq ikinci dövrəyə. Buyur. Mənim 8-də deyir ki, mənim kükür və fosfor üçün ümumi olan nə dediyim, müəllim? Bəli. Burada deyir ki, müəllim, adi şəraitdə bərk aldadır, müəllim. Bu doğru, müəllim. İkisi də bərk aldı, aqreqat aldı bərkdir. İkincisi, iki də deyir ki, çoxaltılı bəsit maddə halındadır. Müəllim, bu da doğrudur, müəllim. Kükür və fosfor mənim çoxaltılı bəsit maddə halındadır. Üçdə isə deyir ki, müəllim, artıq bir şəkil dəyişmələri əmələ getirir, müəllim. Bu da doğrudur, müəllim. Bu 1-2-3 doğru olduğu üçün cavab Y bəndidir. Aydındır. İndi mən bir sual verim. Təbii ki, sən cavab verməyə məcbur deyilsən. Sual hamıyadır. Kim çata tez zamanda yazar ki, görək bu kükürtlə fosforun formullarını necə tapmışsınız? Deyirsiniz axı, çox atomlu bəsli maddədirlər. Formulları necə tapdınız? Yəni, hansı çıxdı formul? Formulu yazın. Kükürt və fosfor üçün. Mən yazmağı ihtiyac görməməli. Yaxşı deyil. Biz kükür və fosforun müəllim kimya və elmət olduğunu bilirik də. Yəni yazmağa ihtiyac yoxdur. Yox, axı çox atomlu bəsli maddə əmələ gətirmələri doğrudur. Ona görə də mən istəyirəm ki, siz onun mənə çox atomlu bəsli maddə formullarını yazasınız. Altropik birləşmələr var, müəllim. Altropik şəkil dəyişmələri var. Fosforda mən altropik şəkil dəyişmələri var, müəllim. Google'a çıxmır qarşımıza. Hani biz onu keçmişdik kitabda. Tamam, orada o zaman belə deyək də, çox uzatmayaq. Kükürt üçün deyək S8, fosfor üçün də deyək P4. Düzdür, fosforda da, kükürtdə də başqa allotropiyalar var, amma formula olan allotropiyalarımızdan bunları deyə bilərik, düzmü? Bəli, mən bunu istəyirdim, təəssüf ki, yazmadı eşkim. Natiq Məstanov, buyur, 9-cu sual. Buyur. Yoxdur. Onda əlini yendir. Əgər izah eləməyəsənsə, vaxtımızı alma. Onda Laliyə keçdik. Laliyə 9-cu. Hə, izah edirsən, buyur. Eşdirik. Mən CH4 və NH3
üçün ümumi olan nədir? Aha. Mənim burada mənim mürəkkəb maddədir, mənim bu doğrudur. Doğru. Bəli. Sonra mənim qeyri metal atomlarının təşkil olunur mənim. Bu səhvdir mənim. İndi bir sual verim. Sən metalla qeyri metal necə ayırdın? Tamam. Bu sualı başqa bir nəfər izah eləsin. Bir dənə Laliyə söz verək. Laliyə izah elə bunu, sonra mən metal və qeyri metal haqqında danışacağam. Buyur. İstəyirsən mən metal və qeyri metallar haqqında sən bunu izah elə, mən onun haqqında geniş danışacağam. Yaxşı mı? Buyur. Yaxşı müəllim. 9-da bu formullar haqqında ümumi olan nədir soruşulur? Birincisində mürəkkəb maddədir. 2 qeyri metal atomlarından təşkil olunub. 3 qeyri üzvü maddələrdir. Burada 1 və 2 uyğun gəlir və A variantı. Mürəkkəb maddələrdir və qeyri metal atomlarından təşkil olunub. Mən metal və qeyri metal haqqında danışım mən. Doğru. Bir dənə mən metal və qeyri metalı qısa şəkildə izah edeyim. Çünki görürəm ki, bu problem olur. Yazaq ki, misal üçün Google-a yenə yazaq ki, metals, VC, non-metals. Deməli, non-metals, N-metaloids, metaloidlər sizə lazım deyil. Hələlik belə baxaq. Deməli, metallarla qeyri-metalları ayıranda biz gəlirik dövri sistem cədvəlinə. Baxın bura. Bu dövri sistem cədvəlində elementləri iki böyük qrupa bölürlər. Metallara, bir də qeyri-metallara. Baxın, əgər biz bu dövri sistem cədvəlinə baxsaq, sizin cədvəldə də təxminən belədir. Burada fikir verirsinizmi? Yəni, qırmızı hissədə yerləşənlər metal sayılır. Mən bunu keçən vəzi demişsiniz. Bəli, demişdim. Göy hissədə yerləşənlər qeyri-metal sayılır. Arada qalanlar isə metal-qeyri-metal keçidi sayılır. O zaman biz metal axtaranda dövri sistem cədvəlinin bu hissəsinə baxırıq. Qeyri-metal axtaranda bu hissəsinə baxırıq. İndi siz deyə bilərsiniz ki, bəs müəllim, testi həll edəndə dövri sistemə mi baxaq? Bəli, baxın. Çünki siz təzə öyrənən olduğunuz üçün məlumatları əldə edirsiniz, yəni toplayırsınız. Onun üçün də narahat olmayın. Yəni baxın, axtarın, tapın. Əsas odur ki, sualın üzərində işləyin və təzə nəsə öyrənmiş olun. Belə, bunu dedik. Mürəkkəb maddə və bəsit maddə ilə bağlı problem varmı? Məncə yoxdur. Dedik ki, eyni elementdən ibarətdirsə bəsit maddədir. Misal üçün, O2, N2, P4, S8 və s. Bir neçə elementdən ibarətdirsə mürəkkəb maddə idi. Misal üçün, karbon hidrogen, azot hidrogen və s. Ona görə də bunlar nə çıxdılar? Mürəkkəb çıxdılar. Məncə bu da aydındır, problem yoxdur. Növbət sualımız 10-cu sualdır. Dəyərləri görək. Ayan var. Səfərova, Ayan buyur. Buyur, Ayan. Bəli, mənim burada deyir ki, maddə birinci x-də əmə temperaturu mənim P20-dir. Öncə deyim cavabı, məndə sual sayını görə bilmirəm. Sual nə idi? Sualı görə bilmirsən. Ekran paylaşılı baxı, yoxsa dayanıb paylaşım. Yox, şala, Ayan cavab verəcək. Mənim onun üçün də A almışam. Onu da niyə almışam? Çünki mənim x ilə y. Burada mənim x mənfi 20, 30, ondan yəni sonra işlənir. Yəni 40-60 isə 40 qaynama temperaturundan sonra. Deməli, buna düzgün gəlir. Bir də ki, y fikir doğrudur. Amma z-də isə məlum 0 ilə 100 arasında həm 30 ilə 60 dərəcə hər ikisi var. Ona görə də bu, yəni bu cavab düzgün deyil. Ona görə cavab A-dır. X-dən Y. Yaxşı, Z-i niyə götürmədin Ayan? Bir dənə onu konkret izah elə bizim üçün. Mən çünki Z 30 ilə 60 dərəcə, 0 və 100 dərəcə, yəni ərimə və qaynama temperaturlarının arasında yerləşir. Super. Ona görə. Doğru. Təşəkkürlər. Gözəl izah. 11-ə gəldik. Bəli. Buyur. 11-i mən izah etsəm olar. Valla biz burada sırayla gedirik. Əlləri qaldırırsınız. Və mən də burada sırayla söz verə-verə gedirəm. Misal üçün, Ayan, endir əlini bir dənə. Aysol. Ceyhun Məmmədova gəldik. Buyur. Məlim, orada deyil, məlim, su və xorək düzməli. Ayrılma su isə məlim, buxarlandırma məlim. Bu düzməli, çünki və buxarlandırma ilə məlim, su buxarlanır məlim. Qabda isə qalan xorək düz olur. Su ilə içir spirti məlim, ayrıcı qıfla ayırma, məlim, bu şərtdir məlim, çünki ikisi də bir-birində həll olur. Üçdə isə məlim, su və sirkət turşusu deyir məlim, orada ayırma üçün distillədir, çünki məlim,
birinin qaynama temperaturu o birisindən azdır məli. Azdır. Hansınınki azdır? Əgər axtarmışsansa de. Tapmışsan mı hansınınki az imiş, hansınınki çox? Məlim, axtarmamışım məlim. Dişində sunu məlim. İki mayənin də qaynama temperaturu fərqli olur məlim. Bəli, bəli, bəli. Doğru. Etil spirti də xarizə yer qaynaması. O da etil spirti deyil, axı zirke turşudur. Təşəkkürlər. İzah düzgündür. Sadəcə mən əlavə bir sual verdim ki, görüm nə qədər dərin axtarış aparmışsan. Təşəkkür eləyirəm. Əladır. 12-ci sualla bağlı Kənan Eyvazov. Buyur. Mən burada deyir ki, eyni molekulardan ibarətdir. Birinci, ikinci müxtəlif növ atomlardan ibarətdir. Üçüncü müxtəlif növ molekulardan ibarətdir. Uyğunluğu müəyyən edin. Mən birinci eyni molekulardan ibarətdir. Mən bu birləşməyə aiddir. İkinci müxtəlif növ atomlardan ibarətdir. Mən burada deməli mən hər ikisinə uyğun gəlir mən bu. Üçüncü müxtəlif növ molekullardan ibarətdir. Mən bu təkcə qarşılığa uyğun gəlir. Buna görə də düzgün cavab A variantı olur. Super. Bunun haqqında məncə əlavə izaha biraz ehtiyac var. Çünki maraqlı bir sual idi. Deməli, biz dedik ki, molekul atomlardan ibarətdir, düzdürmü? Əgər molekul atomlardan ibarətdirsə, bu atomlar müxtəlif molekulların içində ola bilərlər. Bu zaman ən maraqlı cavab ortadakı gəlir. Bax, deyir ki, müxtəlif növ atomlardan ibarət olmaq. Əgər müxtəlif növ atomlardan ibarət olmaqdan söhbət gedirsə, bu həm qarışıq ola bilər, həm birləşmə. Misal üçün, deyə bilərik ki, atomları bir-birinə qarışdırmışam. Bu ola bilər. Və ya deyə bilərəm ki, atomlar reaksiyaya girib molekullar əmələ gətiriblər. Yəni bu da ola bilər. Hər ikisi ola bildiyi üçün bu zaman ikini hər ikisinə yazırıq və izahı tamamilə doğru idi. Təşəkkür edirik. Əlimizi yendirək, izah vermisənsə əgər növbəyə duraq. 13-cü sualla bağlı Aytəkin Əzizova. Buyur. Müəllim, 13-cü sualda deyir ki, elə bir ki, hansı elementlər atropik şəkildə dəyişmə əmələ gətirirlər? Müəllim, burada verilib karbon, azot, fosfor, oksigen, hidrogen. Müəllim, burada birinci karbon, bu düzdür, elə bir atropik şəkildə dəyişmə əmələ gətirir. Sonra ikincisi azotdur. Müəllim, bu getirmir. Elə bir şey kitabda da verilib onsuz da. Doğru. Əzbərliyib tapmaq olar bunu. Bu getirmir atropik şəkildə dəyişmə. Üçüncüsü fosfordur. Bəli, fosfor da getirir. Elə bir şey dördüncüsü də oksigendir. Oksigen də elə bir şey atropik şəkildə dəyişmə getirir. Bu da düzdür. Amma hidrogen getirmir müəllim. Ona görə də cavab burada 1, 3, 4 D variantı. Doğru. Allotropiya əmələ gətirən elementləri bir sözlə mövlanı nə etmək lazımdır? Əzbərləmək lazımdır. Çünki onları bəli, onları çıxsaq qalar allotropiya əmələ gətirməyənlər. Təşəkkürlər. Və 4-cü 14-cü sualla bağlı mən izah vermişdim keçən dəfə. Görüm kim var burada. Fərda Həmidov, buyur. Buyur Fərda. Bəli, buyur, buyur. Deməli, bu neçə 14-cü sualdır, məlim? Bəli, 14-cü sualdır. Məlim, bir dəqiqə. Dəftəri buradadır, məlim. Ay Fərdə, bə əlini niyə qaldırmışsan, ay Fərdə? Bu vaxtımızı alırsan axı. Ayaq. Tamam. Fərdə yetdi. Lale qaldı. Lale, buyur. Müəllim, mən 15-ə hazırlaşmışdım. Tamam, o zaman. Mənə sonraki cavab versinlər. Olsa, Ağca Ələkbarova, buyur 14-ə. Bəli, müəllim. Deyir ki, üzüm belərdən ibarət olan sıranı göstərin. Müəllim, burada D variantı olmalıdır. Karbonla hidrogenin birləşməsi, yəni karbon və H3. Daha sonra oksigenlə hidrogenin birləşməsi. Daha sonra burada verilib 2 oksigen, 2 hidrogen və 1 karbon. Bu da olacaq H2, O2 və karbon. Daha sonra da burada karbonla hidrogenin birləşməsi. Hidrogenin indeksində də 4 yazılır. Müəllim, bu cədvələ baxanda da üzüm maddələr sırasında bunlar göstərilir. Sən elə dedin, amma mən keçən dəfə buna aid xüsusi bir qaydalar vermişdim. Kimin yadındadır? Bəli, mən deyim, bəli. De o qaydaları görək. De o qaydaları görək. Ceyhun Məmmədov. Hə, de görüm hansılar idi. Müəllim, orada müəllim qaydalardan biri var idi ki, müəllim. Həmin molekulu müəllim atomlarının indeksləri ixtisa gedməyibsə, bu üzvü maddədir. Məsələn, müəllim, ikinci qaydəsə müəllim, belə D bəndində müəllim HCOH deyilir müəllim. Burada H2O2C
Aha, çoxdur qaydalarımız, amma ümumiyyətlə deyək ki, o qaydalardan istifadə edərək bunu tapmaq olur. Təşəkkürlər, qaydalara bir də baxarsınız. Çox sağ olun. 15-ci sualı kimə verək? Rüstəm var. Rüstəm Mikhailov. Buyur. Olsun, mən keçən və dedim, çalışın öz adınız olsun. Aha, buyur, de. Hansı 15-ci sual, hansı üsula maddələrin bir-birindən ayırmaq olar? Mən bizə belli şəkildə maye, yağ, ən üstə su, ortada, mən qum isə ən aşağı çıxır. Bizim müəllim burada 15-ci sualı mən C variantı tapmışam. Mən süzmə su distilə üsulu ilə. Birinci mən biz burada süzüb qumu çıxarta bilirik. Sonra mən distillə yağı ayırmaq olar mənsudan. Müəllim distillə Distilə niyə elədin ki? Bir dənə onu başa sal bizə. Distilə niyə elədin orada? Mənim. Orada süzün mənim, orada çıxartmaq olur. Orada mən distilərlə mənim, orada ayırmaq olur mənim. Məncə onu qırılmalıdır. Yox, bunu başqa bir nəfər. Mövlan, bir dənə tam izahını ver bunun. Bir dənə nəfər yox. Anamat dərəcələrini mənə çoğu maddələ ayırmaq olur. Uşaq, bir dənə xaos yaratmayaq. Mövlan dedim. Mövlan buyur. Müəllim, burada cavab məncə A variantıdır, sözmə və durultmadır. Aha. Yəni, burada onsuz da niyə şey, elə bir ki, müəllim, durultmada fərq, elə bir ki, bir-birinə elə bir ki, keçməyək. Məsələn, yəni, su və maye yağ, bunlar bir-birinə keçmir. Ona görə burada elə bir ki, durultma işlətmək olar, bir də sözmə işlətmək olar. Sözməni nə ilə nə ayırmaq üçün işlətdin, onu da deyək qutaraq. Müəllim, sözmə su qumu. Su ilə qumu. Durultma ilə nə ilə nə ayırdın? Durultma ilə da maya yağı. Süper, maya yağından su. Əla, afərin. Supersiz. 16-cı sual Nübarın əli havadadır. Nübara veririk sözü. Nübar buyur. 16-cı sualda deyir ki, saf su 0 dərəcədə donur, 100 dərəcədə qaynayır. Temperaturu mənfi 20 dərəcədən 120 dərəcəyə qədər artırdığında hansı proseslər baş verər? 0 dərəcədən aşağıdadır, yəni mənfi 20 dərəcədədirsə, deməli bu bərk haldadır. Əgər 120 dərəcəyə də qaldırırıqsa, o zaman artıq bu əriməyə doğru gedir. Yəni bərk halda maya hala keçir, daha sonra isə qaz halına keçir. Burada da 100 dərəcədə qaynayırsa, qaynadıqdan sonra buxar hala keçir, yəni qaz halında olur. Bu səbəbdən də ki, maya hala və qaz hala keçmək 2 və 4-cü. Super. Təşəkkürlər. Təşəkkürlər, gözəl izah. Əladır. Super izah edirsiniz uşaqlar. Da mənə söz qalmır. Söz qalanda deyirəm, narahat olmayın. 17-ci sualla bağlı Nəzrinin əli havadadır. Buyur Nəzrin. Məlim, mən 17-də düzəltmişəm. Acaba mən 19-u cavab vermək istəyirəm. Çünki 17 biraz rahatdır. Mən daha çətin demək. Tamam, o zaman sən əlini yendirmə. 19-a çatanda sənə söz verəcəm. Əlini yendirmə aşağı, yaxşımı? Yaxşı. Oldu. Ayan Səfərova, buyur 17. Bəli. Buyur 17. Mən deyim ki, hansı məntiqlərə ayrıcı qıfı ayırmaq olar? Mən burada A variantını almışam, 1 və 3. Zeytun yağı və sunu, yəni ayrıcı qıfla ayırmaq mümkündür, yəni durutma yolu ilə. Bir də ki, neft və su. Amma biz duzla suyunu sadəcə buxarlandırma yolu ilə ayıra bilərik. Süper, qəşəng izah. Əla, bir dənə dala baxaq. Görək burada 17, 18... 18 üçün əlləri görək. Ayan, təşəkkürlər, əlini yendirək. Ayanın, Əla. Müəllim, mən 20-ci suala cavab versəm olar. Yox, mən ancaq bir sifariş götürə bilirəm. Çünki yadında saxlaya bilmirəm. Yadında saxlaya bilmirəm. Laliyə söz verək. Laliyə, buyur 18 üçün. 18-ci sual. 1. Havanın tərkibində olan oksigen. 2. Suyun tərkibində olan oksigen. Və 3. Azonun tərkibində olan oksigen. Hansı halda oksigen 1. Bəsit maddə, 2. Kimyəvi element kimi verilmişdir? Burada birincisində, birinci bəsit maddə kimi verilən havanın tərkibində olan oksigendir. Doğru. 2. Kimyəvi element kimi verilmişdir. Bunun cavabı isə 2. Suyun tərkibində olan oksigen və 3. Azon tərkibində olan oksigendir. Super. Yəni ki, başa düşmüsən. Bəli, C variantı. Yəni, artıq başa düşürsünüz. Deyirsiniz ki, molekulun içindəki atomlara, belə deyək, kimyəvi element kimi baxırıq. Molekulların özlərinə isə nə kimi baxırdıq? Bəsit maddə kimi. Kimyəvi birləşmə də ola bilər. Yəni, bəsit maddə də ola, yəni, hər halda bəsit maddədir.
olabilir de yani belə deyək. Dir deməyək olabilir deyək. 18 getdi. 19 sifarişimiz var idi. Buyur. Nə böyük sualdı belə? Hə. Hə, Məlim. Buyur. Və 19-u mən oxumayacaq çünki uzundur. Buyur, qısa şəkildə izah edin. Hə. Biz görürük ki. Aha. Hə, X və Y mən qarışıb həll olunan maddələrdə, amma Z həll olmur. Ona görə biz mən birinci heterogen maddələri ayıraq ki, daha sonra daha rahat, yəni bir-birində həll olanları ayıraq. Burada da mən Z-ə ayırmaq üçün məndir, durulmada istifadə edə bilərik və durulmada istifadə edərək Z maddəsini ayıraq. Birinci set ayıracaq. Daha sonra biz burada homogen maddələr olan X və Y maddələrini ayırmalıyıq. Burada da mənim, biz mən görürük ki, X-ın temperaturu Y-ın temperaturundan azdır. Biz mən bunları distil üsulu ilə ayıra bilərik. Və bu zaman ayırdıqda, mənim X ayrılacaq və mən soyudulmuş qabı axacaq damcı formasında. Amma Y mən qabda qalacaq. Ona görə mən burada İkinci ayrılan da X olacaq. Ancaq düzgün cavab B variantıdır. Təşəkkürlər. Bir dənə sual verim sənə. Belə bir sual verim. Bax, niyə X ilə Y-i ayırmaq üçün? Onsa cavab aydındır, orada görünür. Amma mən hər halda yenə sualımı verim. Əgər X ilə Y bir-birində həll olmasaydı. Bax, bu sualı başdan verirəm. X ilə Y bir-birində həll olmasaydı, sən onları yenə durultma ilə ayıra bilərdinmi? Qəşəng sualdır. Durultma? Durultma ilə, bəli. X ilə Y bir-birində həll olmasaydı. Məncə. Yox, mən X ilə Y-i deyirəm. X ilə Y-i deyirəm. Durultma ilə, müəllim. Hı-hı. Mümkün olardı məncə. Xeyr deyən səbəbini izah eləsin görək. Xeyr deyən kim idi? Müəllim, mən. De görüm. Məlim, çünki Y-də həll olmursa, yəni olmasa, onda homogen deyil, heterogen qarşıdır. Yox, başqa şeyə baxmalısınız. Siz burada başqa rəqəmlərə baxmalısınız. Baxın bura, rəqəmlərə baxın. Məlim, çox azdır. Sıxlıq fərqi... Bəli, sıxlıq fərqi çox azdır uşaqlar. Alar, məlim, alar. Yox, sıxlıq fərqi çox azdır uşaqlar. Biri 1-dir, biri 0,9-dur. Amma burada isə 1-lə 1,2, bədə 0,9-dan 1,2 var. Yəni biz burada, əgər ayırıcı qıf istifadə eləyəcəksə, bir-birində həll olmamasından daha önəmli bir şey sıxlıq fərqidir. Yəni sıxlıqlarının fərqi o qədər də çox deyilsə, birincisi siz onların ayrılmasını bir xeyli müddət gözləyəcəksiniz. Yəni, ona görə o məsələyə də fikir verin. Amma sualın izahı düzdür. Təşəkkürlər, gözəl izah idi. 20-ci sual, kim var burada? Nəzrin endirdi əlimizi. Mən Fərda. Buyur, izah elə Fərda 20-ni. Məlim, 20-ci sualda elə baxandan gördüm, məlim. Çünki birinci bəndə baxaq, neft, hava, benzin. Orada hava olduğu üçün, məlim, havada da bilinir ki, karbon var, oksigen var. Ona görə bu qarışıq sayma olar və digərlərində bəzilərini görəndə fikir verdim ki, müəllim, onların çoxsunda qarışıq yoxdur, müəllim. Və üçüncü də var, üçüncüsündə, müəllim, dəmirdə metal var, natrium yoxdur, müəllim, sisium şey, ona görə, müəllim, mən də burada havanı götürdüm. Hava olduğu üçün Məlim, biraz daha aydın izah. Tunar, məlim, Tunar məlim. Buradadır. Bir dəqiqə, Şıxseydov Tunara söz verək. Tunar, buyur. Buyur, Tunar. Tunar, 20-ni izah eləmək istəmirsən mi? Mən bir kəvə almışdım. Hə, tamam. Məlim, mən istəyərəm, eləyim. Buyur. Lalə, buyur. Laləyə verək sözü. Bu, Lalə, buyur. 20-də uyğunluğu məyin edin. Birinci, neft, hava, benzin, bunlar qarışıq. İki, azon, kükürt, karbon qazı, basit maddə. Üç, natrium, silisium, dəmir. Bu da metaldır. Bizdə burada uyğunluğu müəyyən etməyimizi istəyir. Və burada bir və iki. Yəni uyğunluğu bir və ikincidə. Üçüncüdə uyğunluğu pozulmuşdur. Üçüncüdə niyə uyğunluq pozuldu? Bunu izah edə bilmirsiniz uşaqlar. Üçdə niyə uyğunluq pozulub ki? Dəmir metaldır, müəllim. Aha. Mən deyim, müəllim. Deyə bilərəm. Dəmir, müəllim, metaldır. Lalə bitir, aha.
Mənim orada nasıl məsiliyom maddədə axı? Yox, yox. Bəli, onu... Uşaqlar, üçüncüdə qeyri metal olan hansıdır? Ben benim pozum gibi çünkü natrium silisyum demir de bir iki malum metallar mı mele getirdi? Üçü de metaldı diyorsun. Malum. Çünkü malum işte demir metal. Yaxşı, hamı bir dən zəhmət olmasa susun. Bir dən söz verə verə, söz verə verə gəlirik. Əllər burada havadadır. Nübar, buyur bir dən sən fikrini bildir. Niyə 3-də uyğunluq pozulub mu, pozulmayıb mu və niyə? Nübar, eşidirəm. Müəllim, məncə üçüncüsündə düzdür. Çünki natrium, silisium, dəmir 3-də metaldır. Mən deyim də. Uşaqlar, mən deyim, mən deyimlər olmasın. Bu uşaqlar bir dəqiqə. Mən deyim metaldır. Yenə də. Müəllim, silisium dəmirlə natrium metal olsalar da, silisium qeyri-metaldır və buna görə mən deyim. Super. Və mənim axtardığım cavab axır ki gəldi. Doğru. Dəmirlə natrium metal olsa da, silisium qeyri-metaldır və buna görə də siz o variantı əleyirsiniz. Təşəkkürlər. Gözəl. Buyur. Məlim, burada azal kükür karbon qazı, məlim, burada karbon qazı mürəkkəb maddə deyil. O, indi bir dəqiqədə biz sualın cavabını da deyək. Da yaxşı dediniz elə. Biz bəndə aydınlaşdırdıq, sualı aydınlaşdırmadıq. Gəlin baxaq. Deməli, neft, hava və benzinə qarışıq deyə bilərik. Burada heç bir problem yoxdur. Çünki neftin də, havanın da, benzinin də formulu yoxdur. Bu getdi. Azon, kükürt, karbon qazına bəsit maddə deyə bilmirik. Niyə? Çünki azonla kükürdə desək də, karbon qazı CO2-dir. Yəni onun formulunda 2 atom var. Bəli, bəs deyil. Bu mürəkkəbdir. Bunu qoyduq qırağa. Burada da dedik ki, natrium, silisium, dəmir. Natriumla dəmir dedik ki, metal olsa da, silisium nədir? Qeyri metaldır. Bu zaman bunun cavabı uyğunluq bircə hansında gözlənilir? A. A. İndi böyük ehtimal ki, sizdə orada kitabda cavabınız başqa şey olacaq. Mən bu sualı xatırlayıram. Orada nədir cavab? Kitabda dedi. Dedi, hə, o səhv tuşa var. O səhvdir, bəli. Bu kitabın bir dənə problemi oldu ki, bəzi suallarında cavablar səhv düşə bilir. Onları biz gördükcə düzəldirik, amma biz siz dərslərimi distant keçirəm deyə heç vaxt qayıdıb kitabda ruçka ilə düzəliş eləmirəm. Ona görə də təkrar-təkrar bunlar belə gəlir. Yəni burada düzəldirik. Yaxşı? Müəllim. Hə. Bəs müəllim, kitabda səhv oldu da. Sizin bizə atdığınız o cavablar, mənim atmışsınız axı siz bizə cavablar. Doğru, mən də o cavabları kitabdan vurduğum üçün, doğru, tamamilə haqlısan, bəli, mən də cavabları kitabdan vurduğum üçün orada da o səhv özünü göstərir, düz deyirsiniz. Hətta gəlin belə eləyək, bunu çox uzatmayaq. Mən bir dənə qələm götürüm, bir dənə də vərəq parçası götürüm, bunu kitabda düzəldim. Yəni yazım bura qoyum, sonra kitabda bunu düzəldərəm. Deyir, uçqada tapaq. Mənim vaxt tamam oldu yerim. Vaxt tamam oldu deyəndə ki, ikincisini sabah saxlayacaq da, bayaq demişdim. Hə, tamam, problem yoxdur, bunu biz düzəliş eləyərik. İkincisini bugün götürmürük uşaqlar, çünki yorğunsuz, bir saat dözdə, burada da 20 sual var. Əgər biz bura başlasaq, bunu qutara bilməyəcək. Ona görə də, bəli, bəli, burada 20 sual bizim bir saatimizi aparacaq. Ona görə də biz bugün neyin edirik? Dərsi qiymətləndirmə sorğumuzu eləyirik və evə videomuzu verib gedirik. Sabah əslində biz... Bəli. Bəli, test üçün sabah işləyəcəyik. Bəli, bəli, bugün çatdırmırıq ona. Harası, harı sağ ol, bir dəqiqə gözlə. Gözlə, sağ ol yoxdur, bir dəqiqə gözlə, sağ ol yoxdur. Bəli. Abla, çıxmayın, sağ ol yoxdur, bir dəqiqə gözləyin. Bəli, sağ ol. Gözlə, gözlə, harı çıxırsınız? Çıxmayın, çıxma. Çıxmayın, gözləyin. Bəli, bir sual verə bilərəm. Uşaqlar, suallarla bağlı da... Bir dəqiqə. Mən bir dənə, iki dənə sorğu atacağım bura. Birincisi, müəllimə sual ver sorğusudur. Bir dən bunu atım. Bir dən bura müəllimə sual verir, sorğusunu atıram. Məli. Bir dəqiqə, uşaqlar, gözləyin, səbirli olun. Sakit. Həll olacaq hamısı. Bir dəqiqə də, bilirəm, sual verir. Çıx, hə. Sıra üçün işin varsa, onda çıx. Problem yoxdur. Bir dən müəllimə sual verir, sorğusu açılsın. Buyurun, bu müəllimə sual ver sorğusu. Suallarınızı bura yazın ki, qarışıqlıq olmasın. Burada yazdıq ki, bu nə imiş?
müəllimə sual. Təbii ki, hə. Şəxsi həyatla bağlı suallar olmasın. Bu belə. İkinci sual, sorğumuz da ki, dərsin qiymətləndirilməsidir. Bir də onu da atacağım indi. Siz bunu birinciyə baxın. Əgər müəllim... Mən nəyə görə atdıq ki, müəllimə sual versin? Əgər kiminsə mənə sual varsa, xaos yaratmasın burada. Oradan yazsın, cavab verin. Məllim, mənə sual yoxdur. Tamam, tamam. Bir dənə ikincisini atım, dərsi qiymətləndirib çıxırsınız. Deməli, dərsimizi qiymətləndirmə sorğumuz. Bu da burada. Hı-hı. Bəli, bunu da atdım. Dərsi qiymətləndirmə sorğusunda. Bəli, bu da dərsi qiymətləndirmə uşaqlar. Bu ikinci atdığım da ki, dərsi qiymətləndirmə. Nəsə biraz əyri yazdıq, olsun. Buyurun, dərsi qiymətləndirməni də ekrana gətirdim. İşləyin, baxaq görək nə nəticələr alırıq. İşləyirsiniz mi dərsi qiymətləndirməni? Aha, əla. Disiplinə biraz az bal vermişsiniz. Doğrudur, mən razıyam. Çünki doğrudan da biraz səs-küy oldu. Məlim, həm də elə bir ki, altı çox artıq yazırlar uşaqlar. O heç, yəni mən gördüklərimi çıxardıram. İndi görmədiklərim də var da, təbii ki. Videoya baxanda sonra görünür o. Videoya baxanda biz baxırıq, görürük ki, kim orada nə işlə məşğuldur. Aha, baxırıq belə ümumi 24 nəfər hələ ki qiymət verib, 25 olduq. Hı-hı. Aha, həvəsləndirmədə biraz düşmə var. Buyurun, kim istəyir çıxa bilər. Mən ikinci hissədəki, onsuz da videoya baxacaqsınız. İkinci hissədəki müəllimə sual ver bölməsinə baxıram mən. Orada sual vermişsiniz. Müəllim, biz əyani dərs keçəcəyik mi? Maalesef gözəl insan, biz əyani dərs keçə bilməyəcəyik. Səbəbi izah edeyim. Deməli, artıq danışmayaq, yazaq ora. Sağ olun, müəllim. Sağ olun, kim çıxırsa hələlik, hamınıza sağ olun. Sözümü kəsməyin, xahiş edirəm, mən bu sualları cavab verim, dərsi də bitirək. Sabah davam edəcəyik, yəni ikinci, üçüncü testlə. Deməli, müəllim, biz əyani dərs keçəcəyikmi? Xeyr, çünki niyə keçmirik? Yay tətili olanda mən sizi tapa bilmirəm deyə. Ən yaxşısı distantdır. Yəni ki, distantda yay, qış, yaz fərqi yoxdur. Həmişə bir yerdəyik. Ona görə də biz distant dərs keçirik. Bu getdi. İkinci sual, müəllim, keçən dəfəki kimi oyun oynayacaqmı? Bəli, sabah videodur. Təbii ki, video dərsimiz olanda bilirsiniz ki, oyunlar oynayırıq. Ona görə də video dərsin izahı zamanı oyun oynayacaq. Tutaq ki, testdə ona vaxtımız çatmır. Yəni, çünki vaxtımız olmadığı üçün oyun oynamırıq, bunu deyim. Sonra növbəti sual vermişsiniz ki, bəzi sualların... Yaz, demədən olar, yaz ora, çünki... Deyəm ki, mənim, evə test atacaqsınız? Yox, evə test atmayacam, evə video atacam. Video atacam, video. Bəzi sualların səhv olması bizim nəticəmizə təsir edəcək. Narahat olmuyum. Olar, buyur. Sağ olun. Olar, buyurun, suallar ekranda. Deyir ki, bəzi sualların səhv olması bizim nəticəmizə təsir edəcəkmi? Xeyr, təbii ki, o, mən orada düzəliş eləyəndə bütün hamınızın nəticəsində o düzəliş olunacaq. Düzdür, sizə atdığım Excel-də yox, amma bazanın özündə düzəliş öz yerini tapacaq. Gözəl, müəllim, atdığınız videonu sabaha soruşacaqsınız. Xeyr, sabaha soruşmayacağım. Sabah video ilə bağlı suallarınızı alaram, amma sabah əsasən test 3-ə baxırıq. Bu belə. Ondan sonra sabaha nə verdiniz yazmağa? Bunu da yazacağım qrupa. Yazmağa heç nə vermədim, sadəcə video var, ki mənlik anlayışları, ikinci isə onu izləyəcəksiniz. Belə, bunlar bitdi, qiymətləndirməmiz də bu şəkildə, dərsimiz də bitdi uşaqlar. Neçə nəfər iştirak elədi qiymətləndirmədə? 39 nəfər, yenə də azdır. Buyurun və ayrıla bilərsiniz. Hələlik, mən də bunu screen edib. Sağ olun, mənim. Sağ olun, hələlik. Sağ olun, mənim. Sağ olun, mənim. Sağ olun, hələlik. Bye. Goodbye. Xudafiz. Bunu da atdıq bura. Sağ olun. Sağ olun, hələlik.
soruşabilirim. Buyur, soruş. Mühendisiz grupa layihalar atırsınız, biz eriyek diye.